Ağcabədi rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxslər müəyyən edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, daxil olmuş məlumat əsasında polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Füzuli rayon sakini Seymur Vahidov və əvvəllər məhkum edilmiş Nicat Hüseynov saxlanılıblar. 15-20 gün danışırdıq. Seyid Həsən var İranlı. Onun. Dedi ki, Ağcabədə etmək lazım. Gəldim, Ağcabədə çatdım, fonu attım. Oran yerini adım bilmiyorum da, burada tanımadım. Qolumla gəldim, tutdum bir yerə. Köhnə bir dənə tikili var idi. Düşdüm tikinin içine. Kardon koymuşlar böyle. Kardonun altında kulak var idi, köy kulak. Kardonu çəkdim, kuloku götürdüm, gördüm, çox ağırdı. Ama o kadar gözlerim olmadı. Götürən kimi polisin səsini eşitdim. Polislər gəldilər, bıraktım da zincir, polislər tuttular. Araşdırma zamanı onlara məxsus 5 kilogramdan artıq narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə Seymur Vahidov, Nicat Hüseynov barəsində həbs qəti imkan tədbiri seçilib. Cəmilə Nəsirqızı, Novruz Vəliyev, Dünya TV.